vaxtınız xeyir olsun. Şor məkan bu həftədə boğçasını doldurub görüşünüzə gəlib. Həftə ərzində şor əhlinin nələr etdiyini bilmək istəyirsinizsə, onda gözünüz bizdə olsun. Bu həftədə yerdəki ulduzlar göylərə ucalmaq üçün əllərindən gələni etdilər. Diqqət anonslara! Faiq Ağayevdən sevgi etirafı. Mən ikisini sevirəm, qarşılıqsız, heç bir şərt qoymadan siz də mənə sevin. Elza Seyidcahan dəb dünyasına yenilik gətirdi. İlk dəfə olaraq klaşına səhniyə çıxdım. Tünzalə Ağayevadan ekskluziv xəbərlər yalnız bizim məkanda. Hər şey yaxşı olacaq adlı mahnını tamaşaçılarınız məndən gözləsin. İpokrata and içib sadiq olmayanlar Region TV-nin efirində. Yalnız mənə diqqətlə qulaq asın. Bugündən etibarən içmək olmaz. Nadir Qafarzadədən gündəmi silkələyəcək yeni söhbətlər. Yəqin bu nominasiyalar pulla satılır. Tanınmış simaların mükafatlandırılma mərasimindən ən maraqlı məqamlar şov məkanda. Şov biznesin qızıl şlyageri 100% F.A. Faiq Ağayev şov məkanda. Qısa müddət əvvəl keçmiş dostu Aygün Kazımova ilə barışan müğənni şov məkana həm dostundan danışdı, həm də sevgilisindən. Faiq Ağayev sevərlər. Odur ki, sujetimizi qaçırmayın. Məntiqli cümlələri ilə digər həmkarlarından seçilən Faiq Ağayev nömrə bir məkan olan şov məkanda. Şov məkandas, şovdan, bu məkandan gözəl-gözəl xəbərlər var. Sizinlə mənim 100%.A. Yaradıcılığınızda qoyduğunuz ənənədən ötən il deyəsən yan keçdiniz. Bu illəri biraz zaman baxımından və konsertin belə deyək, ağır günlərə düşdüyündən vaz keçdim əslində. İnşallah 2014-də olacaq. Başqa konsert, klip, təbii ki, klip də olacaq. Duetimiz var dostlar qrupu ilə. Televiziyada bir-iki dəfə təqdim etdi, indi inşallah radiolara çıxacaq. Hər nəfəs aldığımda səni düşünürəm, hər nəfəs verdiyimdə səni alıram. Gecələr tənha qalıram. Eşitdiyimizə görə illərin dostları Aygün Kazımova və Faiq Ağayev dostluğu yenidən bərpa oldu. O daima var idi, sadəcə olaraq arada küləklər əsirdi, qayıdırdı. Bir daxili ehtiyac var bir-birimizə, o ki, heç vaxt etməyib. Ümid edək ki, bu soyuq küləklər bir də sizin dostluğunuza xələl gətirməyəcək. Öz gəzdirənlər olmasaydı, onlara qulaqcıq, nauşnik deyirəm, qulaqları dolduran nauşniklər olmasaydı, indi necə həmişə elə olacaqdı. Hər halda bu ismarıç öz ünvanına çatdı. Aygün Kazımova ilə duetimiz gözlənilir. Qoy hazır olsun, ondan sonra təqdim eləyəm. Mənim kal işlər barəsində danışmaqla aram yoxdur. Qoy tam bişsin ondan sonra. Faiq bəy, Aygün xanımla münasibətinizlə bağlı şayələr gəzir. Buna nə deyəcəksiniz? Yox, gəlin bu möhkəm dostluğu yozmayaq. Biz çox möhkəm dostuq və bizə bu yetərlidir. Çox möhkəm dostuq və bizə bu yetərlidir. Diqqət, F.A-dan sevginin tərifi. Heç tanımadığın bir insana izah edə bilməyəcəyin bir ehtiyac. Faiq Ağayev sevənlərinə belə müraciət etdi. Sevin, sizin sevginizə böyük ehtiyacım var. Mən ikisini sevirəm, qarşılıqsız, heç bir şərt qoymadan siz də mənə sevin. Hər zaman səhnədə 100% F.A kimi özünü sübut edən Faiq Ağayeva biz də sənətində 100% uğurlar diləyirik. Hillərlə qəlbimlə oynamısan sən, de nə deyişəcək möhtacam desən. İndi dünya üstə bir dünya versən, əlvida demişəm sənli günlərə.
Show biznesin seçilən siması Tünzalə Ağayevadan xəbər var. Ötən ilin sonunda uğurlu layihələrə imza atan və elə buna görə də mükafatlandırılan Ağayeva bu ili də uğurla başladı. Ətraflı sujetimizdə. Tez-tez ölkə xaricində möhtəşəm konsertlərə öz imzasını atan, əsl sənət nümayiş etdirməyə bacaran, fərqli səs diapazonuna sahib Tünzalə Ağayeva ilin ilk ekskluziv müsahibəsi ilə show məkanda. Hamını salamlayıram. Yeni ildə ilk sujetimizdir. Regional TV-nin ilk sujeti və inşallah hamımız üçün uğurlu olsun. Tünzalə xanım, ötən il daha çox hansı işlərinizlə yadınızda qaldı? Yunanistan konsertlərim oldu, digər ölkələrdə konsertlər oldu. Yəni, əcnəbi tamaşaçımın sayı artdı. Tünzalə xanım hər kəsin dillər əzbəri olan Ankarada keçirilən möhtəşəm konsertini də unutmadı. İlin sonu da daha bizə yaxın, təbii ki, dilimiz, bir dinimiz, bir millət, iki dövlət olan olaraq yəni, üst tutduq. Qardaş Türkiyənin paytaxtın Ankarada böyük konsertim oldu. Ankara səhnəsindəki tamaşaçıların Tünzalə xanıma ünvanladıqları kəlimələr onun üzündə təbəssüm yaratdı. Salondan səslənirlər ki, Tünzalə niyə böyle gec gəldin, Ankara səni niyə gec tanıdı? Tünzalə Ağayevadan yeni layihə. Sən demə bundan sonra biz onu həm də aparıcı kimi görəcəyik. Bilirsiniz ki, bu ildən inşallah Qardaş Türkiyənin böyük qurumu olan Dövlət Televiziyasına TRT kanalında, müzik kanalında, TRT müzik kanalında veriliş aparacağım bir səsin cazibəsi adı. Tünzalə xanım eyni kanalda həmkar olacağı məşhurların adlarını da çəkdi. Türkiyənin çox sevilən üç gözəl səsi, fərqli səsləri olan Zərin Özər, Işın Karaca və Muazzez Ersoy, Çingiz Kurdoğlu, bunların dördü də TRT Müzikdə çox gözəl proqramlar aparılır. Deyəsən, tamaşaçılar tərəfindən tez-tez ona ünvanlanan bu sual Tünzalə xanımı yaman narahat edir. Tamaşaçılar inşallah bu sualları yəni ki, verməyəcək. Diqqətli tamaşaçı bunu mənə verməyəcək. Niyə siz türkçə danışırsınız? Bunu sual verən sadəcə başa düşməlidir ki, Azərbaycan türk dilli dildir. Tünzalə xanım, Azərbaycanın tanınmış simaları Türkiyə efirinə sizin vasitənizlə dəvət olunacaq, yoxsa... Bizim sənət insanlarına burada artıq sırf mənim fikirlərimlə ayaqlaşacaqlar, sırf mənə güvənirlər və inanırlar ki, mən təbii ki, Azərbaycanın çox gözəl simalarını çıxartmaq istəyirəm ora. Tünzalə xanım öz mənfi cəhətini də gizlətmədi. Səhnədə bəzən olur, özümü tərgidə bilmirəm, amma əgər pult arxasında, kulis arxasında, səhniyə o anda, mənim oxuduğum anda, çıxış etdiyim anda o xidmət düzgün göstərilmirsə, mən həmən onu o 2000 qabağımda 3500, fərqi yoxdur, 2000 nə qədər sayı, mən onu bildirəcəm. Tünzalə xanımdan növbəti dəfə tamaşaçılarını hansı yeni mahnısı ilə sevindirəcəyini soruşdu. Hər şey yaxşı olacaq adlı mahnını tamaşaçılarınız məndən gözləsin. Tünzalə xanım, biz də sizə show məkan olaraq uğurlar diləyirik. Təki bu məkanda hər zaman sükanı belə saxlayasız. Region TV yeni ildə yeni serialı ilə tamaşaçılarını sevindirdi. Region TV-nin sayca 3-cü serialı olan Hipokrat andı maraqlı bölümləri ilə hər həftənin cümə günü sizlərin görüşünə gələcək. Pərdə arxasında baş verən məqamlardan isə serialın yaradıcı heyəti danışacaq. Baxaq. Region televiziyası maraqlı ssenari, rejissor işi və aktyoru ilə 3-cü serialını tamaşaçıların ixtiyarına verdi. Maşa! Maşa! Nə var? Narahat edirəm Maşa, bu apendisit hardadır? Biz divanıysa? Mən bildim maraqlıdır, bu diplomu sənə kim verir? O kimsimişin o? Onu bilirəm, yəni apendisit hardadır? Hipokrat andıdır serialın adı. Hipokrat andı bu ancaq
həkimlərdən. Yəni həkimlərdən bəhs edən bir sitkomdur. Maraqlıdır. Həkimlərlə bağlı serial tamaşaçılarda nə ilə gülüş yaradacaq? Çünki bizim həkimlər belədir, amma bəzi həkimlərimiz belə olduğuna görə mən fikirləşirəm, bəlkə bir çox insan özünü tapa biləcək orada. Serialın rejissoru Hacı Həsənov Hipokrat andına sadiq olmayan həkimləri unutmadı. 20 ilin qəssabı baş cərrah işləyir. Məsəl üçün içki tükünü venerolog işləyir və digər və s. Mən xahiş edirəm bəzi adamlardan, daha doğrusu hamıdan xanımı çıxmaq şərtidir. Bir adamı içən görməyir. Bugün içmək yox. Deməli sabah olar, ha? Qeyb. Gül kimi kanyak gətirmişdi. Yaşı var idi. Serialın senaristi Nofər Şahlaroğlu serialdakı obrazları sadaladı. Baş rollarda yəni Qorxmaz Əlizadədir, Faiq Mirzədir, Qədir Mirzədir, Elxan İsmayılovdur bizim gözəl aktyorumuz. Nofər Şahlaroğlu var, belə bir aktyor var, hə, o da oynayır orada. Biz adam deyilik, düşmək olmaz, elə biz alkoqol... Canını sürüyorsun. Keçerim. Keçerim. Öyle bir kompozit salondu bura. Seni. Bir eşi olur dayı. Canım şu bak. Allah hakkı. Cüneram iyi. Tanımıram seni. Cəmaşir Məhərrəmovdur, Məcid Hüseynovdur, Ramiz Hüseynzadədir, Vüsalə Bəşirovadır, Xədicədir bizim Sənan qızı. Sonra tam o saydımda demək olar ki, Vüsaldır Hüseynov. Yaxşı aktordadır, maraqlı bir ansambl. Niyə məhz Hipokrat andı? Hipokrat andı ona görə ki, Hipokrat andı deyəndə birinci növbədə həkimlər yada düşür. Yəni, başqa heç kim onu andı içmir. Amma çox maraqlıdır ki, yəni burada heç kim Hipokrat andı içməyir. Mən başa düşmürəm. Sən burada baş həkimsən. Sən burada bəlkə baş terapevtsən. Bəlkə sən burada baş cərrahsan, xəbərimiz yoxdur. Serialdakı komik obrazlardan olan Qurban Doktor. Qurban Doktor işini biləndir. Verdiyi tapşırıqların hamısında cavabın bilir. Sadəcə olaraq istəyir ki, gələcək nəsil də öyrənsin. Çünki əgər həkim sabahda olmasa, vay yox əslərini al. Deməli belə, hamınız mənə diqqətlə qulaq asın. Bugündən etibarən içmək olmaz. Belə də ki, qələt eləyib içirsiniz. İkincisi, siqaret də çəkmək olmaz. Üçüncüsü, adam da öldürmək olmaz. Mənsiz. Qarifə getmiyorlar. Olar, çox sağ olun. Otur yerinə. Faiq bəy, sizi tez-tez həkim rollarında görürük. Bəs bu həkimin digər həkimlərdən fərqi var? Vaxta qədər oynadığım həkimlərdən fərqlənir. Həm serialın özünün janrı imkan verir ki, aktyor kimi başqa tərəfdən də yanaşasam obraza. Komanda olaraq serialın nəticəsini necə görürsünüz? Hər halda son söz tamaşaçıların olacaq, tamaşaçılar öz fikirlərini bildirəcək. Görürsünüz lan Nurmanlar bəy, bu bütün günü yatır, içir. Ay canavar, zarafa da deyirəm. Neymişsən? Elə içirsən? Mənsiz? Yaxşı da qurban. Gic-gic zarafatlar eləmə də. Bilirsən ki, dərdin var. Nə olur ola? Nə olacaq? Mənim ömür günün yoldaşım. Arvadın ağır xəstəlik tapıb. Hansı? Qurban, üçüncü arvadı, Səkinə. Şunu demirəm, deyirəm, hansı xəstəliydi? Senin nə dərdin? Başa düşmədün, hansı xəstəliyi tapı? Mən də deyirəm ki, hələ onu dəqiqləşdirməmişəm, qurban. Onu belə də, süz içəyirsən arvadların sağlığına. Ümid edirik ki, çəkdiyiniz Hipokrat andı serialı da digər seriallarınız kimi sevə-sevə izləniləcək. Odlu alovlu açıqlamaları ilə gündəmdə qalan Nadir Qafarzadə bu dəfə də narazılıq elədi. Müğənninin nədən giləyiləndiyini bilmək istəyirsinizsə, diqqətiniz bizdə olsun.
hər zaman gündəmi sözləri ilə silkələyən, başı qalmaqallardan səngiməyən, hər şeydən narazı Nadir Qafarzadə şov məkana görün nələri danışdı. İnanınız, bu il çox nominasiyalar oldu, amma heç birini mənə dəvət etmədilər. Əksinə, birinci yerdə mən olmalıydım. Deyəsən, yeni qalmaqalın əsası qoyulur. Yəqin bu nominasiyalar pulla satılır, tanışlıqla, tapışla. Bu belədir də, yəni. Nadiri mükafatlandırmaq istəyənlər, diqqətli olun. Quraşdırma, belə şeylərdən bezmişəm. Ev doludur, mişokla doludur. İnan, bağa aparıb tullamışam. İllərdir verilən şeyləri mən bağa aparıb bağa tullamışam. Onlar lazımsız bilirəm. Mükafatlara, titullara əhəmiyyət vermirsən, bəs fəxri ad almaq necə? Bu əhəmiyyətlidir, əlbəttə ki, ölkə rəhbəri sənin əməyini qiymətləndirir və səni əməkdar xalq qarşısı və yaxud da başqa fəxri adlarla qiymətlər. Bu önəbbəli, mənim üçün önəmlidir. Nadir, deyəsən, artıq fəxri ad almaqdan da əlini üzmüsən. Yox, mən artıq gözləmirəm. Çünki mən artıq gözləmişəm. Artıq gözlərdən gözlərimin kökü saralıb deyə gözləmirəm. Özümü heç o mühitə belənir, atmosferaya salmaq da istəmirəm. Nadir, gözləmirəm desən də, amma bu barədə danışanda nə qədər əsəb keçirdiyin göz önündədir. Mən danışıram və deyirəm də, deyəcəyəm də. Pardon, sənin adın nəydi? Sorry, qəlbinə dəydi. Mən nə etmişdim sənə? Mənim günahım nəydi? Pardon, sənin adın nəydi? Sorry, qəlbinə dəydi. Mən nə etmişdim sənə, mənim günahım nəydi, pardon. Bu həftədə şov əhli bir araya toplandı. Onları bir yerə toplayan isə nömrə 1 milli nominasiya oldu. Bu tədbirdə mükafat alanlar da oldu, inci məclisi tərk edənlər də. Odur ki, sujetimizi qaçırmayın, ha? Number 1 adlı mükafatlandırma mərasimi keçirildi. Tədbirdə tanınmış simalar yaradıcılığındakı fəaliyyətlərinə görə mükafata layiq görüldülər. Tədbirdə kimlər vardı, kimlər? Tədbirdə baş verən ən maraqlı məqamlar kameramızın gözündən yayınmadı. Mətanət Əsədova deyəsən ifa olunan mahnı onu yaman uzaqlara aparmışdı. Nadir Qafarzadə və Günay İbrahimli gizlicə nəyinsə haqqında çox ciddi şəkildə müzakirə aparırdılar. Xalq artisti Faiq Ağayev şov məkan kamerasına sevgisini belə izhar etdi. Burnundan yenicə plastik əməliyyat olunan Xatirə İslam deyəsən, kompleksiz olduğunu sübut etmək üçün məclisə burnu sarğılı qatılmışdı. Tədbir açıq elan olundu və tanınmış ifaçılar öz mükafatlarını əldə etməyə başladılar. Aysin Əzadə, ilin çalışqan, mühəndisi, namur var. Minnətlərəm, çox sağ olun. Səndən başqa heç kim yoxdur düşüncəmdə. Bir gün narlı qalsın, ürəyim qalar səndə. Mənim vəziyyətimə qiymət verilir. Demək, ətrafımda dostlarım, demək ki, insanlar görür mənim vəziyyətim, bu məni sevindirir və daha da gücləndirir. Mükafat alan tanınmışlar öz təəssüratlarını şov məkanla bölüşdülər. İlin kişi qrupu. Heyf gözəl bir mahnıca uğur gətirdi. O nominasiyaya görə bizi ilin kişi qrupu nominasiyasına layiq gördülər. Həyəcanlıydı, baxmayaraq ki, 26 ildir bu sənətdəyəm və bir növ vərdişkaram, məşrubadın sözü olmasın, amma
çox xoş oldu, çox. Mənim mükafatım number 1 rəqqasədir. Bundan keçən ilin hələ dekabrını 2 mükafat da almışdım. Bu ildə belə başladı. Çox şükür ki, belə bir tədbirlər keçirilir və doğrudan da müğənniləri qiymətləndirirlər, sənətçiləri qiymətləndirirlər. Mənə də xoşdur şəxsən. Deyəsən, ilin xalq mahnıları və muğamlarının nömrə 1 mükafatına layiq görüldüm. Və sağ olsun bu mükafatın təşkilatçının və o rəhbərliyə öz təşəkkürümü bildirirəm. Təbii ki, Nura xanımın əli ilə edilib və bunlar hamı da bilir. Ona görə də ona görə eləməz number 1 salon kimi Nura xanımın beauty salonu seçilib. Bu gün layiq görüldüm. Ola bilərin adlı mahnıma görə verilən mükafatı. Təşəkkür edirəm bu tədbiri təşkil edən hər kəsə. Çox sağ olsunlar ki, bu gün həmkarlarım içində mən də qiymətləndirilmişəm. Mənim ola bilərdim. Tanınmış simaları təbrik edirik. Sağ əlləri mükafat almayan digər həmkarlarının başına. Daş qaşlı libas, fərqli aksesuarlar, bir sözlə, Elza Sayaq stil yenə də diqqəti cəlb edir. Bu ilin rəngləri ağ rəng, bir də qırmızı rəngdir, daha çox qırmızı. Hətta ilk təhvil olanda da, biz saat 12-də saatlar vuranda hər birimiz evdə qırmızı rəng geyim giydik ki, əynimizdə qırmızı rəng olsun. Elza xanım bu dəfəki stilini şov məkan tamaşaçılarına nümayiş etdirdi. Özünüz görürsünüz ki, plajım, ayakkabılarım hər biri və başımda olan aradokum hər biri dəstdir. Diqqət çəkirsə mənim giyimim, siz də dəyərləndirirsinizsə, yəni bunun necə deyərlər, adını siz verməlisiniz. Biz geyinirik. Əsas adlandıran, dəyərləndirən sizlərsiniz. Elza xanım, təəssüflər olsun ki, biz sizin stiliniz haqqında heç nə deyə bilmərik. Heç belə bir çanta görmüsünüz? Bilmək olmur, üzüydür, yoxsa çanta. Stilistim dedi mənə ki, səhnəyə bununla çıxacaqsan, Lalə. Ona görə də bugün demək olar ki, mahnı oxumağı da elə üzüy olduğu üçün mən ilk dəfə olaraq klaşına səhnəyə çıxdım. Çox güman ki, Elza xanım dəb aləminə gətirdiyi bu yeniliklə hələ çox gündəmdə olacaq. Bu həftə də çalışdıq ki, ulduzlarımızdan sizə xəbər gətirək. Bunu nə dərəcədə edə bildik, deyə bilmərəm. Amma onu deyə bilərəm ki, bizə çəkilişdə göstərdikləri köməyə görə bu gözəl məkan Lake Palace Otelə təşəkkürlərimizi bildiririk. Sağ olun, gələn həftə eyni saatdə görüşmək ümidi ilə. Hələlik.
bizdə həm show, həm də xəbər var. Hər sənətçini bizdən xəbər al. Bizim məkana bax, kimin səfəri var. Kimə söz attılar, baxdı durdu lal. İki dost arasında nədən yaldı qar. Gör hansı ulduza ölkə gəldi dar. Kim kimə düşmən, kim kimə dostu. Kim düz tənqidi, səhv yerə yozdu.